Baxırıq sizinlə 11-ci suala. 11-ci sualda bizə belə bir test veribdir və bu testdə D-nin ala biləcəyi qiyməti bizdən soruşur. Diqqətlə baxaq. Təklik mərtəbəsində B-dən A-nı çıxıbdır, D qiymətini alıbdır. Mən burada B və A ilə bağlı hər hansısa bir məlumat vermirəm. B A-dan böyük də ola bilər, B A-dan kiçik də ola bilər. Əgər ki B A-dan kiçik olsaydı, B-dən A-nı çıxmaq mümkün olmayacaqdı. B yanındakı A-dan borc alacaqdı. Hələ ki mən B-dən A-dan hansının böyük olduğunu bilmirəm. Bunu müəyyənləşdirmək üçün onluq mərtəbəsinə baxıram. Onluq mərtəbəsində A-nın qiymətindən A-nı çıxdığı zaman 0 alıbdır. Yəni ki, A-nın sırf öz qiymətindən öz qiymətini çıxaraq 0 alıb. A 5-dirsə 5 çıxıb 0 alıb. 7-dirsə 7 çıxıb 0 alıb. Dolayısıyla A, B-yə borc qiymət verməyibdir. Yəni, bir vahid verməyibdir. A-nın öz qiymətindən öz qiymətini çıxmışıqsa, B də A-dan borc almayıbdırsa, mən dolayısıyla deyə bilərəmmi ki, demək ki, B-nin qiyməti A-nın qiymətindən böyükmüş ki, biz B-dən A-nı rahatlıqla çıxa bilmişik. Artıq bu bizə aydın oldu. D ilə bağlı hələ ki, heç bir fikrim yoxdur. Onluq mərtəbəsində qeyd etdiyimiz kimi, elə A-dan A-nı çıxdıq, 0 aldıq. Dolayısıyla yüzlük mərtəbəsindəki A-dan heç bir borc almadıq və yüzlük mərtəbəsində artıq A-dan B-nin qiymətin çıxıbdır. Diqqətlə baxsaq, B A-dan böyükdürsə, A rəqəmindən B rəqəmini çıxa bilmərəm. Yəni, A yanındakı 9-da bir borc almalıdır. A 9-dan bir vahid borc alsa və B-ni çıxırsa, 9-u alırsa, dərhal deyəcəyim. Demək ki, B-nin qiyməti A-dan bir vahid böyükmüş. Niyə? Çünki A bir borc aldıqdan sonra B-nin qiymətini çıxandı. Yəni, hər bir ədəddən yalnız özündən bir vahid böyük ədədi çıxaramsa, alınan cavabların sonu 9 ilə bitə bilər. Məsəl üçün, baxın, A 3-dürsə, 3-dən 4 çıxandı. Yəni, 13-dən 4 çıxanda 9 edir. A 6-dırsa, 16-dan 7 çıxanda fərq bizə 9 verir. Dolayısıyla, B-nin qiyməti bütün hallarda, məhz mən bu qənaətə gələcəm, hardan gəldim. B-nin qiyməti bütün hallarda A-dan bir vahid böyükdür. Qənaətə baxın, bu fərqin 9 olmasından gəldim. Buna diqqətli olmaq lazımdır. Bütün hallarda B A-dan bir vahid böyükdürsə, ədəddən özündən bir vahid kiçik bir ədədi çıxıramsa, fərqi bütün hallarda 1 olacaqdır. Dolayısıyla D-nin qiyməti demək ki, 1 imiş. Keçirik 12-ci suala. 12-ci sualda K-dan L-i çıxıbdır, fərq 4-dür. L-dən K-nı çıxıbdır, fərq 6-dır. K düşüb aşağıya 5-dir. Ola bilər ki, bir borc verib düşsün, ola bilər ki, borc verməyib düşsün. Hələ ki, burada deyilik. K-dan L-i çıxanda 4 edibdirsə, düşünürəm, K L-dən böyükdürmü, yoxsa kiçikdirmi? Yəni, fərqli hallarda 4 qiymətini ala bilərəm. K-nın L-dən böyük olduğu qənaətinə hardan gəlirik? Fikir verirsinizsə, buradakı K ədədi aşağıya 5 şəklində düşübdür. Yəni, K-nın qiyməti ən azı 5-dir. Yəni, 5 də ola bilər, 6 da ola bilər. 6 o halda olardı ki, elə bir vahid borc vermiş olsun. İndi gəlin analiz eləyək ki, K-nın qiyməti nəyə görə 5 ola bilmir? Əgər ki, K-nın qiyməti 5 olsaydı, indi burada gəlin bu yanlış versiyanı qırmızı ilə yazım. K-nın qiyməti əgər ki, 5 olsa idi, 5-dən yalnız 1 çıxdığım zaman 4 qiymətini ala bilirəm. Yəni, elin qiyməti 1 olmuş olur. 5 çıxılsın, 1 bizə verdi, 4. Elin qiyməti 1-dirsə, bəli, 1-dən 5 çıxanda, dolayısıyla 11-dən 5 çıxanda 6-nı alıram. Lakin 1-dən 5 çıxa bilmirəm, axı, gərək K-nın özündən 5-dən 1 vahid borcu alam. Eləsin 11, 11-dən 5 çıxım altına alın. K 1 borc verdiyi üçün qiyməti 4-də düşür. Yəni, aşağıya düşməli olan qiymət 5 yox, 4 olmalı idi. Dolayısıyla, K-nın qiyməti 5 ola bilməz. K elə borc verirdi. Yəni, K-nın qiyməti 6 olacaqdır. İndi gəlin, doğru versiyanı yazaq. Aha, doğru versiyaya gəldiyimiz zaman artıq biz əmin olduq ki, K-nın qiyməti 6-dır. Gəlin, bu versiyanı yoxlayaq. K-nın əgər qiyməti 6-dırsa, 6-dan 2 çıxdığımız zaman fərqi 4 eləyəcəkdir. L-in qiyməti 2 idi. 2-dən 6 çıxmaq olmur. K-dan 1 vahid, yəni 6-dan 1 borc alacaq. 12-dən 6 çıxacaq 6. K-nın qiyməti 6 idi. 1-in vermişdi. 5 formasında aşağıya düşəcəkdir. Və biz artıq K-nın L-in ayrılıqda qiymətini tapmış olduq. 6 və 2-nin cəmi bizə verəcəkdir 8-i.
13-cü suala baxırıq. Yenə də buna oxşar analoqunu əvvəlki testlərdə işləmişdik. ABC-dən DE A-nı cəmləyir 739, çıxır 91. ABC-yə bir ədəd X desək, DE A-ya bir ədəd Y desək, sistem təhlilik formasında həll edə bilərik. Yəni, X üstə gəlinsin, Y cəmi 739-dur. X çıxılsın, Y fərqi isə 91-dir. Yenə də sistem tənlik halında biz buradan X-in və Y-in cəmini tapacağıq. Daha doğrusu, qiymətini tapacağıq. Alt-alta cəmlədiyimiz zaman Y-lər ixtisar gedəcəkdir. 2 dənə X-in cəmi bizə verəcək 830. Deməli, bir dənə X-in qiyməti isə 415-dir. X biz ABC-yə demişdik. Yəni, ABC-nin qiyməti bizə verəcəkdir 415-i. ABC-nin qiyməti 415-dirsə, 415-in üzərinə neçəni gəlsə 739-u alırıq. Yəni, biz Y-i tapmağa çalışırıq. Y-i tapmaq üçün 739-dan 415-i çıxacağıq. 324 də bizə DEA-nın qiymətini verəcəkdir. DEA-nın da qiyməti 324-dür. Diqqətli olaq bu sualda. Bizdən sırf ABC-ni, yaxud DEA-nı istəmir. Bizdən AYS-ni istəyir. Yəni, hərflərin yerlərini dəyişdir. Biz artıq hərflərin artıq öz qiymətlərinin yerinə qoyacaq. Sırf bu sual üçün. Yəni, A-nın qiyməti 4-dür. Yuxarıda tapdığımız kimi, Y-nin qiyməti 2-dir. Senin də qiymətini 5 tapmışdıq. Yəni, AYS ədədinin qiyməti 425 ədədin verəcək bizə. Cavab A bəndi. Dördüncü suala baxırıq. AB7 ədədindən BAB ədədin çıxıbdır. Fərq bizə BA veribdir. Buna əsasən A və B-nin cəmin bizdən istəyir. Başlayırıq nədən? 7-dən B çıxıbdır, A alıbdır. Hələ ki, bu mənə bir şey ifadə etmir. B-dən A-nı çıxıbdır, B-nin özünü alıbdır. İki hal var. Ya A-nın qiyməti 0-dır, hansı ki, B hansısa bir qiymətdir, 0-ı çıxıb B-nin özünü almışam. Hansı ki, bu mümkün deyil, çünki 0 ilə ədəd başlaya bilmir. Ya da ki, B A-dan kiçikmiş, ya da necəsə olubdur, A-dan bir vaid borc alıbdır, daha sonra A-nın çıxıbdır ehtimalı var. Gələcək bu ehtimala. Əslində, yüzlük mərtəbəsi bizə kifayət edir. Yüzlük mərtəbəsində A-dan B çıxılıbdırsa, dolayısıyla deyə biləcəyim ki, A-nın qiyməti B-dən böyükdür. Daha sonra A-dan B-ni çıxıbdır, qalıq qalmayıbdırsa, o zaman mən də bilirdim ki, bizim testimizdə hər-hər fərqli bir rəqəmi ifadə edir. O zaman mən düşünəcəyim ki, demək ki, A-nın qiyməti B-nin qiymətindən bir vaid böyükmüş ki, sağdakı onluq mərtəbəsində ki, B-yə bir vaid borc veribdir. A bir vaid azalıbdır. Daha sonra isə B-ni çıxıbdır ki, qalıq qalmayıbdır. Mən tapmış oldum ki, artıq A B-dən bir vaid böyükdür. A B-dən bir vaid böyükdürsə, gələcək təklik mərtəbəsinə iki ehtimal var. Ya B-nin qiyməti 3 olacaqdır, A-nın qiyməti 4 olacaqdır. Hansı ki, belə olduğu zaman 7-dən 3-ü çıxanda 4-ü ala bilirəm. Cəm 7 olsun deyə bunu deyirdim. Ya da ki, A-nın qiyməti 9 olacaqdır, B-nin qiyməti isə 8. İndi gəlin baxaq, A ilə B nəyə görə 3 və 4 ola bilmir? Əgər ki, B-nin qiyməti 3 olmuş olsaydı, A-nın qiyməti 4 olacaqdır. Yəni, 7 çıxılsın, 3 bizə 4 versin deyə. B-nin qiyməti 3-dürsə, 3-dən 4-ü çıxanda biz burada 3 ala bilmirik axı. Deməli, B və A-nın qiyməti 3 və 4 ola bilmir dolayısıyla. O zaman B və A-nın qiyməti demək ki, 9 və 8 imiş. Nəyə görə 9 və 8 deyirəm? A, B-dən bir vaid böyükdür. 7-dən bir ədəd çıxmalıyam ki, digərini ala bilim. Dolayısıyla 7-dən 8-i çıxsam, 17 çıxılsın 8, bizə verəcək 9. 7-nin özündən 8-i çıxa bilmirdim. B-dən bir vaid borc aldım. B-nin qiyməti 8-idir. 1-im vermişdim 7-yə, B qalmışdı 7. 7-dən A-nı, yəni 9-u çıxsam, 17-dən də 9-u çıxanda
Həqiqətən də 8-i alıram. B-nin öz qiymətini alıram. Təsdiqini tapdım. A9 idi. Birim borc B-yə vermişdi. Qalmışdı 8. 8-dən də 8-i çıxanda bizə 0 vermiş olur. Həqiqətən də tapdıq ki, A9-dur, B8-dir. Cəm isə bizə 17 qiymətini verir. Baxırıq indi sizinlə 15-ci suala. 15-ci sualda deyir ki, iki rəqəmli K ədədindən tərsi olan LK ədədini çıxmışıq, fərq bizə M-i veribdir. K-dan L-i çıxanda isə fərq bizə N-i verir. Buna əsasən M və N cəmini bizdən istəyir. Belə bir qayda var. İki rəqəmli ədəddən həmin ədədin tərsini çıxdığımız zaman alınan cavabın ya rəqəmləri cəmi 9-u verməlidir bizə, ya da ki alınan cavab elə 9 etməlidir. Hansı ki görürük ki K-dən LK-nı çıxıbdır, yəni tərsin çıxıbdır. Alınan cavab 2 rəqəmli deyil ki, sadəcə olaraq bir rəqəmlidir, rəqəmdir. O zaman bu M-in qiyməti 9 olacaqdır. Bir daha deyirəm. 2 rəqəmli ədəddən həmin ədədin tərsini çıxdığımız zaman alınan cavabın rəqəmləri cəmi ya 9 olacaqdır, ya da alınan cavab ilə 9 olacaqdır. M-in artıq qiymətini tapdıq ki 9-dur. Bizdən M və N cəmini istəyirdim. Gəlirik N-ə. Deyir, K-dan L çıxanda N-in qiymətini verir. N neçədir? Belə deyim, 2 rəqəmli ədəddən tərsini çıxıramsa, fərq də 9 edirsə, deyəcəm ki, həmin bu 2 dənə rəqəmli ədədin rəqəmlərinin arasındakı fərq 1-dir. Məsəl üçün, 76 çıxılsın 67, 32 çıxılsın 23, 87 çıxılsın 78, 65 çıxılsın 56. Gördüyünüz kimi bu rəqəmlər arasındakı fərq 1 olduğu zaman, yəni 2 rəqəmlidən tərsini çıxanda fərq bizə 9-u verə bilir. Dolayısıyla K-dan L-i çıxdığımız zaman arasındakı fərq 1 olmalıdır axı. N bizə 1-i verəcəkdir. N-in qiyməti də 1-dirsə, 9 və 1-in cəmi bizə 10-u verəcək. Yəni cavab A bəndi. Keçirik 16-cı suala. 16-cı sual belə çox maraqlı sualdır. Fərqli cür yanaşanlar olur. Bizə X, Y, Z və A cəmini istəyir bizdən. Daha doğrusu, çox sadə həlli qaydası var. Çox-çox sadə. Sadəcə olaraq diqqətli yanaşmaq lazımdır. Deyir, ABC-dən ABC-ni çıxdığımız zaman X verir. ABC-dən AB-ni çıxdığımız zaman Y. AB-dən A-ni çıxdığımız zaman Z verir. Buna əsasən X, Y, Z, A cəmini bizdən istəyir. X-in yerinə... Burada da alt-alta cəmini mənə göstərə bilərəm. Amma yəqin ki, bir balaca qarışıq görünəcəkdir. Ən yaxşısı yazım. X-in yerinə yazacağıq. A, B, S, D, D-dir. A, B, S, D çıxılsın. A, B, S yazacağım X-in yerinə. A, B, S. A. Üstə gəlinsin. Y-in yerinə ABC çıxılsın, AB yazacaq. Amma əvəz edirəm sadəcə olaraq. Başqa heç bir şey eləmirəm. ABC minus AB. Üstə gəlinsin. Z-in yerinə AB minus A. Və X üstə gəl, Y üstə gəl, Z cəmini əvəz etdim. Axı, sonunda da üstə gəlsin A deyib bizə. Deməli, plus A da olacaqdır. Artıq əvəz etmələrimi etdim. Sadəcə olaraq ixtisar qalacaqdır. Plus A ilə minus A getdi. Plus AB ilə minus AB getdi. Plus ABC ilə minus ABC getdi. Geriyə qalır ABCD ədədi. Doğru cavab olacaqdır. A bəndi. 17-ci suala baxırıq. X, Y, Z ədədindən Z, Y, X ədədini çıxıbdır və 3, Y, D ədədini alıb. Buna əsasən də D üstə gəlsin 2, Y hasilini istəyir bizdən. Qeyd etmişdim ki, 3 rəqəmli ədəddən tərsin çıxdığımız zaman, əgər çıxmaq mümkündürsə, alınan cavab, yəni ortadakı rəqəm, bizə 9 verməlidir. Yəni, Y-nin qiyməti 9 olmalıdır. Kənarların cəmi də 9 verməlidir. Yəni, 3 üstə gəlsin. D-nin də qiyməti bizə 9-u verməlidir. Dolayısıyla, 3 və D-nin cəmi
9'dursa, D-nin qiyməti də 6 olacaqdır. Biz artıq Y-nin və D-nin qiymətini tapmışıq. D üstə gəlsin 2-yə hasilini istəyir. Yəni 6 üstə gəlsin 2 vurulsun 9. 18-i istəyir. Yazaq istəyirsinizsə 6 üstə gəlinsin 2 vurulsun 19. 2 vurulsun daha doğrusu 9. 6 üstə gəl 18 cavab bizə verəcəkdir. 24-ü, yəni S bəndini. 18-ci suala baxırıq. K, L, K ədədindən M, K, M ədədin çıxıbdır. Və fərq X, Y, Z ədədi verib. Görürük ki, heç bir rəqəm bizə verməyibdir. Biraz qəliz gəlir belə baxdığımız zaman. Daha sonra isə qadın X-i çıxıb 5 alıbdır. Bu nə isə M-in qiymətini istəyir. Əslində, baxın, bu şərt bizə artıq imkan verir ki, M-in qiymətini tapaq. Yəni, testin əlləsində bu şərtdə gizlənibdir. Müəyyən şeyləri də görə bilmək üçün artıq gəlirik testin özünə baxırıq. Fikir verirsə, təklik mərtəbəsində qadın M-i çıxıbdır, Z yazıbdır. Yüzlük mərtəbəsində isə qadın M-i çıxıb X yazıbdır. Deməli, qadın əslində özündən M-i çıxdığımız zaman Z alınır. Deyə bilərsiniz ki, bəlkə K M-dən kiçikdir, L-dən bir vahid borc alıbdır. K heç vaxt M-dən kiçik ola bilməz. K bütün hallarda M-dən böyükdür. Nəyə görə? Çünki yüzlük mərtəbəsində K-nın özündən M-i çıxa bilmişik. Dolayısıyla K-dan M-i çıxdığımız zaman əsl fərq bizə Z-i verirmiş. Öncə bu gördüyümüzü yazırıq. Daha sonra gəlirik bura. Lakin yüzlükdə isə qadın M-i çıxanda X almış. Hansı ki bilirik ki, əslində Z almalıydıq. Deməli, K-nın sırf özündən M-i çıxmamışıq. Demək ki, K elə bir vahid borc verilmiş. Daha sonra K-dan M-i çıxmışıq və Z edibdir. K elə bir vahid borc veribdirsə, K-nın qiyməti bir vahid azalıbdır. Və daha sonra isə M-in qiymətini çıxmışıq. Və bu da bizə veribdir X-i. İndi K çıxılsın X fərqi isə 5-dir. Gəlin belə baxaq. K çıxılsın X fərqi 5-dirsə, olarmı ki, burada X-i sola keçirək, M və 1-i sağa ataq ki, M ilə ifadə edə biləyim. Yazacağım. K çıxılsın X bərabərdir. Bir saniyə. K çıxılsın X bərabərdir. M və 1-i, mənfi M və mənfi 1-i sağa keçirdiyimiz zaman verəcək bizə M üstə gəlinsin 1-i. Və biz də bilirdik ki, K çıxılsın X fərqi bizə 5 verir. Dolayısıyla M üstə gəlinsin 1 də 5-ə bərabərdir. M plus 1 5-ə bərabərdirsə, mən artıq M-in qiymətini tapıram ki, M-in qiyməti 4 imiş ki, üzərinə 1 gəlmişik, bizə 5-i veribdir. M-in cavabı olacaqdır B bəndi, yəni 4. Baxırıq 19-cu suala, sadə bir çıxma sualıdır. 19-cu sualda deyir ki, 4-dən 6 çıxmışa 8 alınıbdır. Təbii ki, bilirik ki, 4-dən özündən 6 çıxıb 8 ala bilmək. Deməli, 4 A-dan 1 vahid borc alıbdır. Yəni, 14-dən 6 çıxıb 8 almışıq. A 1 vahid azalıbdır. 1 vahid azalmış A-dan 7-dən çıxanda 0 alırıqsa, artıq deyəcək ki, demək ki, A-nın qiyməti 8 imiş ki, 1 veribdir borc 4-də və 7-dən 7 çıxıb 0 almışıq. Artıq A-nın qiymətini tapdıq. 7-dən 7 çıxdıq 0. 6-ya toxunmadıq. 6-dan B-ni çıxanda 3 alırıqsa, deyəcək ki, B-nin də qiyməti demək ki, 3 imiş ki, 6-dan 3 çıxıb 3 ala bilmişik. 5-dən də 2-ni çıxanda 3 ala bilirdik. A çıxılsın, B-ni istəyir, 8 çıxılsın, 3 fərq bizə verəcəkdir 5 qiymətini. Və keçirik sonuncu sual olan 20-ci suala. 20-ci sualda bitir artıq. Belə bir sualdır. 5-dən M-i çıxıb 2 almışıq. 5-dən neçə çıxsaq 2 edər? 5-dən 3 çıxsaq 2 edər. Artıq M-in qiymətini 3 tapdıq. Harada M varsa yerinə 3 yazacağıq. 4-dən K-nı çıxıb 7 almışıq. 4-ün özündən K-nı çıxanda 7 ala bilmərik. Amma deyə bilərəm də 14-dən K-nı çıxsam 7 ala bilərəm. Yəni, demək istəyirik ki, K-nın qiyməti demək ki, 7 imiş ki, 14-dən 7-ni çıxıb 7 almışıq.
Deməli 4'e 1 vaat borc veribsə, D'nin qiyməti 1 vaat az alıbdırsa. Dolayısıyla D'nin qiyməti 8 imiş. 1'in 4'e veribdir, qalıb 7. 7'den 7 çıxıb 0 almışıq. Ardıca 8'den ise yeni çıxıb 4 almışıqsa, deyəcək ki, deməli Y'nin qiyməti 4 imiş. Y'nin qiyməti 4'dürsə, D'nin qiyməti 8'dirsə, 8 ve 4'ü cəmləyəcək 12, 12'ni de 3'e böləcək, bizə verəcəkdir 4'ü, yəni cavab olacaqdır C bəndi.